Salam, hörmətli həmkarlar, ingilis dili sevərlər. Bu gün sizlərə müəllifi Michael Swan olan Practical English Usage kitabından bölmə 125, 125-i təqdim edəcəyik və bu isimlərin bir-birinə yanaşaraq mürəkkəb sözlər, söz birləşmələri əmələ gətirməsindən bəhs edir və çoxlu e, burada qeyd olunduğu kimi çoxlu e, ümumi ideyalar ingilis dilində isim üstəgənsin isim birləşməsi ilə ifadə edilir və bu birləşmədə the first noun modifies or describes the second birinci isim ikinci ismi ya təsvir edir ya da onun xüsusiyyətlərini bildirir məsələn milk chocolate süd sütlü şokolad, çoklet milk, şokolad südü, a horse race, at yarışı, a racehorse, yarış atı, a garden flower, bağ gülü, a flower garden, gül bağı. Həmçinin, uh, an oil well, neft quyusu, a sheep dog, qoyunlara baxan it, a Birmingham man, Birminghamlı şəxs və airport bus, hava limanı avtobusu. Ə deməli bəzi hallarda bir-birinə yanaşan, birləşmə əmələ gətirən, mürəccəb isim əmələ gətirən komponentlər, komponentlərdən birincisi tək halda olur, baxmayaraq ki, mənası cəm halda olur. A shop ayaqqabı mağazası, yəni ayaqqabıların satıldığı mağaza. A tooth brush, diş fırçası, yəni dişləri fırçalamaq üçün bir fırça. A tickets office, sorry, ticket office, bilet kassası, yəni biletlərin satıldığı ə, kassa. A horse race, at yarışı, yəni atların yarışdığı bir yarış. Yəni birinci isim təkdə olur, e, baxmayaraq ki onun ümumi mənası cəm olur. Və həmçinin isim üstəgəns isim birləşmələri qarşıda e, qarşıda say işlənərək də e, mümkündür və bu zaman o e, qabın, bankanın, e, yaxud da əskinasın, pul əskinasının qədərini, miqdarını, ölçüsünü tutumuna, yəni məjəmlənti ifadə edəcək. A 5 liter can 5 literlik banka a 10 pound note 10 fun sterling = Charles Eskinas. A 100 dollar bill, 100 dollarlıq hesab. A 5 day course, 5 günlük kurs. A 6 pound chicken, 6 funtluq toyuq, e, toyuq əti. A two person tent, 2 nəfərlik çadır. A 3 mile walk, 3 millik məsafə. A 10 to hour lesson, 10 ədəd 2 saatlıq dərs. Ə, yəni burada fikir vermək lazımdır ki, birinci isim saydan sonra gələn birinci isim liter, pound, dollar, day sözlərinə s şəkilçisi qoymayaq, cəm hala salmayaq. Çünki a 5 liters can demək olmaz. A 5 liter can ya that a 10 pound note formasında deyilməlidir və liter pound dollar pound person day birinci gələn saydan sonra gələn ismə s şəkilçəsi artırılmamalıdır. Və adətən bu halda bir sayı ötürülür, deyilməyə də bilər. one pint mug one pint mug bir pint ha miqdarında maye tuta bilən cam. Yəni bu one sözünü ataraq təkzə artikulda a point mark şəklində də deyə bilərik və fractions, yəni kəsr saylarında e, cəmllər saxlanılsa daha yaxşı olar. Bildiyimiz kimi kəsr saylarında sürət 1-dən daha böyük ədəd isə onda məxrəclərə e şəklisə artırırdıq və bu e şəklisə saxlasa daha yaxşı olar. A 2/3 share, 3-də 2 hissəlik bir pay. Yəni burada e şəklisə saxlamaq lazımdır. A 2/3 share də bilməkdir. Lakin bir exception da var, yəni bir istisna da var. Three quarters 4/3 hissə deməkdir. Yəni bu halda buna isim qoşulanda, isimlər qoşulanda buna s şəkilsi düşməlidir. A three quarter length coat misalında olduğu kimi. Və həmçinin isim üstə gəlsin isim birləşmələrində birinci isim cəm ola bilər, cəm halda olan isim ola bilər. Yəni çox vaxt da tək təki olmayan isimlər ola bilər. A closed shop paltar mağazası, a glasses case e, eynəçiklər üçün qab, arms control silahlara nəzarət, a saving's account emanət hesab, a e, um, sales department satışlar bölməsi, the outpatients department ambulator bölmə xəstəxanada vəsairə. Həmçinin x şəklində ics və ya ni x şəkli ilə qutaran e, tərk isimlər, hansı ki fen adları, elm adları, insan, e, sori, idman sahələrinin adları ola bilər. Yəni onlar da isim üzə gəlsin, isim birləşməsinin birinci tərəfi ola bilər. Athletics training, e, atletika məşqi and economics degree, iqtisadiyyatdan dərəcə və s. Yəni burada economics, athletics təqsimləridir. E, biri idman sahəsini, digəri isə elm sahəsini bildirir və e, birləşən iki ismin birinci hissəsi noun plus noun e, strukturunda birinci hissə ola bilərlər. Və e, men woman yada men women sözlərində mürəccəb ismin birinci hissəsi ola bilər. Əgər e, hərəkət edən, yəni drive sürməni, yada təyyarə sürməni, maşın sürməni edən e, men və women e, kişi və ya qadın özüdüsə, yəni o subyektdirsə, onda cəmləyərkən bu mürəccəb ismin hər iki tərəfi men elementi və e, drivers elementi hər ikisi cəmlənməlidir. Yəni bunu tək halı men drive-a cəm dəsə olacaq men drivers. Hər iki tərəf cəmlənəcək. Woman pilot olacaq women pilots qadın tayarətçilər və əgər birinci men woman sözləri hərəkəti icra edən deyilsə, üzərində hərəkət icra olunandırsa, yəni obyektdirsə, bu zaman sonuncu elini cəmləşərkən sonuncu elementə s şəkilçinin artırılması yetər. Məsələn men eater e insan yeyən, yəni bu hərəkəti yemə prosesini icra edən insan deyil, şirlər, pələnglər və digər yırtıcı heyvanlar nəzərdə tutulur və yaxud da woman haters, qadınlara nifrət edənlər, e, yəni bu halda da nifrət edən qadın özü deyil, o zərində icra olunandır e, və digər insanlar, hansı ki, qadınlara nifrət edirlər, onlar nəzərdə tutulur və bu mövqeydə onlar mən və woman sözləri obyekt olarsa, yalnız ikinci tərəfin cəmlənməsi e, tam halas alınmada, yəni kifayət edir. Həmçinin army officers, ordu zabitləri, ehsan hat günəşli yapası. Yəni bu zamanda artikllar qoyulan zaman sonuncu isim yəni əsas olduğuna görə onun cəmliyi, təkliyi və ya sayılıb-sayılmadığı nəzərə alınmalıdır. Və ingilis dilində bir neçə isim, təkcə iki isim yox, bir neçə isim yanaşı gələrək bir-birlərinin xüsusiyyətlərini bildirə bilərlər. Məsəl üçün oil production costs, neft istehsalı qiymətləri və ya neft hasilatı qiymətləri road accident research center yol qəzalarının tədqiqat mərkəzi yəni bu halda da bir rəşəbələr bir neçə isim bu birləşmədə birinci ismin ikincisinin xüsusiyyətlərini və ikinci üçüncüsinin xüsusiyyətlərini və üçüncü dördüncünün xüsusiyyətlərini və sair yəni bu şəkildə bildirir. Əsas bizə lazım olan subject mübtəda cümlədə costs və center olur. Və və bu kitabda yəni Michael Swan qeyd edir ki çünki bu formal isimlərin bir-birinə yanaşıb e, yanaşması əsasən newspaper headlines, yəni qəzet başlıqlarında e, özünü daha çox göstərir, daha geniş yayılır. Məsələn, Furniture factory pay cut protest e, belə bir qəzet başlığı yazılıb. Yəni mebel fabrikində ödənişlərə edilən azalmalara qarşı protest. Mebel fabrikində e, əmək haqqlarında kəsiblər edilib və bu kəsimlərə qarşı əhlelər etirazlarını bildiriblər. Yəni bu da sonuncu protest sözünə bir neçə söz bir-birlərini təyin edərək nihayet protest, etiraz sözünün əlamətini bildirib, onun xüsusiyyətlərini bildirdi. Bir əhliçiləm, diqqətinizə görə sizə təşəkkür edirəm. Ümid edirəm ki, izah etdiklərim sizin üçün faydalı oldu. Sizə çox dərindən təşəkkür edirəm.